Salam əziz izləyicilərimiz. Bugün yeni bir mənzilimiz təcili satışa çıxmışdır. Mənzilimizin ümumi sahəsi 170 kvadrat, qanuni 4 otaqdan ibarətdir. Qaz, su, işıq təminatı daimi sənəd çıxarış olan belə bir gözəl mənzili indi sizlərə çəkib təqdim eləyirəm. Bura bizim əsas giriş qapı hissəmizdir. Əsas giriş qapı hissəsindən daxil olduq belə bu şəkildə. Belə tam boy bir qardırob bizi qarşıladı. Buradan dəhliz xolu hissəsidir. Çox geniş ölçüyə malik dəhliz xolumuzdur. Mənzilimiz skvaznoy mənzildir, orta mənzildir. Bura bizdə mənzilimizin yataq otağı, mətbəx otağı, yataq otağı, yataq otağı, qonaq otağı, iki ayrı-ayrılıqda sanitlər qovşaqlarıdır. Mənzilimizdə düz metro, Memar Hacı metrosunun üstündədir. Dəyərli izləyicilərimiz, mən burada birbaşa başlayıram mənzilin qonaq otağından. Bura bizim mənzilimizin qonaq otağıdır. Qonaq otağı da çox geniş ölçüyə malikdir, kvadrat şəklindədir. Buyurub baxa bilərsiniz. Haradasa belə deyək ki, 50 kvadrat metr yaxın belə bir qonaq otağımızdır. Buyurub baxa bilərsiniz. Mənzilimiz ümumilikdə 4 otaqda, 3 yataq otağı, qonaq otağı və bir mətbəxdən ibarətdir. Mənzilimizdə eyvanı 2 sürətli liftdir. Bura bizdə yataq otağıdır. Birinci yataq otağı, dəyərli izləyicilərimiz, buradan da eyvana rahatçılıqla çıxışımız mövcuddur. Buyurub baxa bilərsiniz. Bura isə bizdə ikinci yataq otağıdır. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilərimiz. Mənzilimiz ümumilikdə 4 otaqdan ibarətdir. 170 kvadrat metrdir. Qaz, su, işıq təminatı, daimi sənəd çıxarış kupça dövlət ipotekasına tam yararlıdır. Bura bizim xanımların ən çox sevdiyi yer olan mətbəx hissəsidir. Mətbəx mebeli də tam şəkildə buyurub baxa bilərsiniz, yığılıb hazır vəziyyətdədir. Yerimiz qranit mərmər istipol, harada görürsə ora istipoldan ibarətdir. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilər. Çox geniş ölçüyə malik bizim mətbəx hissəmiz var. Bura isə dəhliz xoldur. Burada mənzilin böyük yataq otağıdır, valideyn yataq otağıdır. Buyurub baxa bilərsiniz. Burada da bütün aksesuarlar tam şəkildə yerləşdirilmişdir. Polumuz parketdən ibarətdir. Dediyim kimi, harada qranit mərmər görürsünüzsə, ora istipoldan ibarətdir. Bura isə bizdə mənzilimizin tualet hissəsidir. Mənzilimizin qiymətini axırda deyəcəm. Dəyərli izləyicilərimiz, ekrana yaxın əyləşin. Bura isə hamam otağından ibarətdir. Burada da bütün aksesuarlar tam şəkildə yerləşdirilmişdir. Mənzilə günün istənilən vaxtı baxış keçirmək mümkündür.